izləyicilərimin təkidilə 28 may metrosunun çıxışında olan Azərlotereyadan 2 ədəd 1 manatlıq lotereya aldım. Gedə indi evdə pozaq. Dostlar qeyd eləmək istəyirəm ki, mən şəxsən lotereya oynamıram. Bunu da sırf video xətrinə almışam, video üçün maraqlı olsun deyə almışam. Kim oynayırsa özü bilər, yəni hamının şəxsi fikridir, amma mən şəxsən oynamıram. Çünki mən Zəhmətkeçliklə qazanmadığım pulu doyuncə, yəni xərcləyə bilmirəm, ürəyimcə olmur. Ona görə nə isə zəhmət çəkib qazanmalıyam. E, yəni belə şeylərə həvəsim yoxdur mənim, amma kim oynayırsa özünüz bilərsiz, heç kimi qınamıram və qınamağa haqqım yoxdur. Qaydalara görə xanaları pozub 3 dənə eyni rəqəmi tapmalsan, 3 dənə eyni rəqəmi tapsan həmin məbləği qazanırsan. Bundan əlavə də bonus xanası var. Bonus xanasında pul işarəsini tapsan o da uduş sayılır. O mə bu yaşıma kimi heç nədən heç nə udmayan mən təəccüblənmədim. 2 İki biletimin ikisi də uduşsuz çıxdı. Heç lotereyanın öz pulum belə çıxara bilmədim. Keş bu 2 manatı səhifəmdə reklama xərcləyərdim. Bəs siz nəsa udmusuz?